İnternet vergi idarəsindəki elektron kabinetimə daxil olmaq üçün asan imza istifadəçi ID-sini onlayn yolla dəyişmək istəyirəm. Bunun üçün nə etməliyəm? Dövlət Vergi Xidmətinin internet saytına daxil olursunuz. Açılan pəncərənin sol tərəfində yerləşən asan imza şəxsi kabinet düyməsinə sıxırsınız. Sistemə giriş səhifəsinə Dövlət Vergi Xidməti tərəfindən verilən asan imza və ya gücləndirilmiş elektron imza vasitəsilə daxil olmaq mümkündür. Qeyd edilən vasitələrdən birini seçib, müvafiq məlumatları daxil edib, daxil ol düyməsini sıxırsınız. Giriş uğurla başa çatdıqdan sonra sistemin menyusundan ayarlar bölməsini seçirsiniz. Asan imza istifadəçi ID-sinin dəyişdirilməsi üçün açılmış pəncərədəki dəyiş düyməsini sıxırsınız. Açılan yeni pəncərədə cari istifadəçi ID-si xanasına mövcud istifadəçi ID-nizi, yeni istifadəçi ID-si xanasına isə seçdiyiniz yeni ID-ni daxil edirsiniz. Ardınca təsdiqlə düyməsini sıxırsınız və sistem 4 rəqəmli kod göstərir. Bu kodun telefona gələn kod ilə eyni olduğunu yoxlamaq üçün mesaj daxil olur. Asan imza PIN1 kodunu daxil etdikdən sonra ekranda əməliyyat uğurla başa çatdı mesajı görünür. Çətindir? Deyil. Kivr 2-dir.